Natiq müəllim birazdan sizi qəbul edəcək. Gəl oğul, gəl söhbət edeyim. Atan xahiş elədi. Dedi, ay Natiq müəllim, bəlkə kömək eləyəsin. Deyir, uşağın problemi var. Hə, 91% ilə problem olar. Dünən sən işə çıxmalıydın. Niyə çıxmadın? Hə, sən bilirsən, nə edirsən? 300 illik ailənin zəhmətini, 19 nəslin zəhmətini yerə vurursan, itirirsən. Sən ailəni ştamp deyirsən. Ştamp!